Salam, hörmətli dəyərli izləyicilərimiz, xəbərləri təqdim edirik. Studiyada Samira Mustafayevadır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevə Grant Agro In Vitro məhdud məsuliyyətli cəmiyyətinin müəssisəsinin fəaliyyəti ilə tanış olub, Azbadan məhdud məsuliyyətli cəmiyyətinin emal zavodunun açılışında iştirak ediblər. İqtisadiyyatın diversifikasiyası, xüsusilə qeyri-neft sektoru ilə bağlı qarşıya qoyulmuş prioritetlər uğurla həllini tapır. Eyni zamanda qeyri-neft sektorunda kənd təsərrüfatı məhsullarının payı artır. Bu isə idxaldan asılılığın aradan qaldırılması və ərzaq təhlükəsizliyinin təmin olunması deməkdir. Bugün dövlət başçısının fəaliyyəti ilə tanış olduğu Grand Agro In Vitro Məhdud Məsuliyyətli Cəmiyyəti və Azbadan Məhdud Məsuliyyətli Cəmiyyətinin açılışı olan Badam Emal Zavodu məhz qeyri-neft sektoru və kənd təsərrüfatının inkişafı konsepsiyasının uğurla realizə edilməsinin nəticəsidir. Çox son vaxtlar inkişaf edir. Bağlarının sahəsini iki dəfədən çox artırmışım. Bəli, fındıq ixracına görə biz dünyada üçüncü yerdəyik. Amma badam istehsalı, əfsuslar olsun ki, Azərbaycanda çox aşağı idi və daxili tələbatı ödəmirdi. Ona görə indi badamçılıq var, ciddi məşğul olmaq lazımdır. Meyvə sortları, bunlar yerli sortlarlı, yoxsa xarici sortlar? Həm xarici sortlarımız var, həm yerli sortlarımız var. Və məqsədimiz də odur ki, yerli sortların içərisində məhsuldar və təbiətə uyğun çeşidləri seçib, seleksiya yolu ilə onların artırılmasına Burada çox vacib məsələ odur ki, əlbəttə ki, intensiv bağçılıq daha çox məhsulun həcminə istiqamətləndirilib. Amma bizim xüsusiyyətimiz və üstünlüyümüz o idi ki, və hər zaman belədir, bugün də belədir ki, bizdə yetişdirilən meyvə tərəvəz təbiidir. Yəni, orqanikdir və onun xüsusi dadı var. Yəni, burada yerli sortlara daha çox üstünlük verilməlidir. Yəni, biz kəmiyyə dalınca getsək, biz bizim o xüsusi belə də dad verən meyvələri itirə bilərik. Ona xüsusilə diqqət yetirir. Çünki bizim istər narımız olsun, almamız olsun, pomidorumuz olsun, xurmamız olsun, o oradan da xüsusi dada malikdir. Onu biz itirməməliyik. Yeddinci ildə fəaliyyətə başlayan Grand Agro In Vitro məhsuldar meyvə və digər bitki tiyiləri yetişdirməklə məşğuldur. Məhsisə, Azərbaycanın klonlaşdırma üsulu ilə virustan azad bitki çoxaldılması üzrə fəaliyyət göstərən ilk və tək şirkətidir. Şirkətin tətbiq edilən müasir texnologiyalar sayəsində ənənəvi üsullarla çoxaldılması mümkün olmayan, həmçinin yerli və xarici bazarda rəqabətə davamlı yüksək keyfiyyətli məhsullar yetişdirmək imkanları mövcuddur. Növ seçimi bazar tələbatı və müştəri sifarişinə uyğun olaraq müəyyən edilir. In vitro layihəsinə qoyulan ümumi investisiya məbləği 21 milyon manatdır. İstixanaların suvarılması müasir damlama və sisləmə suvarma sistemi ilə həyata keçirilir. Müəssisənin beynəlxalq standartlara tam cavab verən laboratoriyası isə ən müasir texnologiyalarla təchiz olunub. İnkubasiya otaqlarının tutumu sayəsində laboratoriya illik 4 milyon ədəd müxtəlif cins və sort yetişdirmə imkanına malikdir. Müəssisədə 84 nəfər daimi işlə təmin olunub. Biz bu sahədə həm yerli, həm də beynəlxalq institutlarla əməkdaşlıq edirik. Məqsəd fermerləri ən məhsuldar, virustan azad tinglərlə təmin eləməkdir.
Prezident İlham Əliyevin açılışını etdiyi Badam Emalı Zavodu isə Azbadam Məhdud Məsuliyyətli Cəmiyyətinə aid istehsal müəssisəsidir. Birinci mərhələ üzrə 2017-19-cu illər ərzində Abşeron rayonu Qala və Bilcək qəsəbələrində Aralıq dənizi badam sortlarından olan Guara, Belona, Abjor və Soleta növlü ağaclardan təşkil olunmuş badam bağları salınıb. Bağlara qoyulan ümumi investisiya məbləği 17 milyon manatdır. İkinci mərhələdə yaradılan zavod ölkədə ilk badam emalı müəssisəsidir. 2021-ci ilin sentyabrında inşası tamamlanan zavodun ümumi investisiya dəyəri 13,5 milyon manat təşkil edir. Bunun 10 milyon manatı sahibkarlığın inkişafı fondu hesabına ayrılan güzəşli kredit, 3,5 milyon manatı isə təsisçi kapitalıdır. 2015-19-cu illərdə ölkədə istehlak olunan dəfənin, yəni tərizlənmiş badamın 90-95% idxal olunurdusa, çünkü 21-ci ilin nəticələrinə görə yani artıq ürək açan dinamikanı biz görə bilirik. İdxal 50% qədər azaltmış. 50%. Hər 2024-cü ildə isə yalnız bizim bağ bütün Azərbaycanın istehlak həcmini qarşılaya biləcək. Və digər bağlardan alacağımız badamları da emal edib ixrac edə biləcək. Çox yaxşı və öz bağlarınızı da sahəsini genişləndirir. Çünki bu badam yetiştirmek için Abşeron torpağı çok mümkündü. Burada boş sahalar çoktur. Biz şimdi yol boyunca gelende gördük zeytun bağları. Boş sahaydı. Bomboş sahaydı. Son vaxtlar əkildi. Orada yani yüzlerle hektar əkilmişdi. Bütün yol boyunca sağ sol zeytun bağları. Büyük imkanlardır. Abşeron torpağı, zeytun, badam yetiştirmek için en mümkün torpağı. Böyle boş torpaqlar var, onlardan istifadə etmək lazımdır mütləq. Çünkü biz ixrac edəcəyik gələcəkdə, badamı da fındıq kimi ixrac edəcəyik. Zavodda məhsulun ilkin emalı, sındırılması, qurudulması və çeşidlənməsi nəzərdə tutulur. Müəssisə İspanyanın Jose Borrell SA brendinə məxsus olan avadanlıqlarla təchiz edilib. Zavodun illik emal qabiliyyəti 2000 ton badam ləpəsidir. Azbadam MMC investisiya təşviqi hesabına edilən güzəşlərdən yararlanaraq indiyə kimi xərclərinə 1 milyon manat həcmində qənaət edib. Xatırladaq ki, ölkə daxili badam ləpəsinin illik istehlak həcmi 750-800 ton təşkil edir. 2015-19-cu illər ərzində ölkədə istehlak olunan badam ləpəsinin 90-95% idxal olunurdu və bu məqsədlə ölkədən hər il 6 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində valyuta xaricə çıxırdı. Müəssisənin fəaliyyəti nəticəsində 2024-cü ildən etibarən daxili bazar tələbatı Azbadam MMC-nin emal müəssisəsi hesabına nəinki tam şəkildə təmin ediləcək. Emal olunacaq məhsullar Avropa Birliği ölkələri, Türkiyə, MDB və Mərkəzi Asiya ölkələri, Hindistan, Birləşmiş Ərəb Əmirlikləri və digər xarici ölkələrə Made in Azerbaijan brendi ilə ixrac ediləcək. Müəssisə əhalinin məşğulluq məsələlərinin həllinə də töhfə verir. Burada 130 nəfər daimi işlə təmin olunub. Badam Emalı Zavodunun inşasında və plan vacib faktorlardan biri olmuşdur ki, zavodumuz ancaq Azbadamın bağlarına deyil, eyni zamanda ölkə ərazisində əkilmiş digər badam bağlarına, daxili bazara və ixrac bazarına yüksək keyfiyyətli məhsul çatmaları üçün xidmət göstərərək onlara yardımcı rolunu oynayacaqdır. Yerli bazarın istehlak həcmini 758 ton olduğunu nəzərə alaraq, zavodumuzun 2000 tonluq istehsal gücünü nəzərə alıb, 1300 ton təxminən bizim ixrac etmə imkanımız var.
Prezident İlham Əliyev Biləsuvar rayonunun Əliabad, Xırmandalı, Bəydili avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən 19 min nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən Əliabad, Xırmandalı, Bəydili avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 5,2 milyon manat ayrılıb. Prezident İlham Əliyev Slovakiyanın Banska Bystrica şəhərində keçirilən 16-cı Avropa Gənclər Yay Olimpiya Festivalında ən yüksək nəticələrə görə Azərbaycan idmançıları və onların məşqçilərinin mükafatlandırılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən birinci yeri tutan hər bir idmançı 10.000 manat, onun şəxsi məşqçisi 5.000 manat, ikinci yeri tutan hər bir idmançı 7.000 manat, onun şəxsi məşqçisi 3.500 manat, üçüncü yeri tutan hər bir idmançı 5.000 manat, onun şəxsi məşqçisi 2.500 manat, komandanın baş məşqçisi isə idman növü üzrə ən yüksək nəticə göstərən idmançıya görə şəxsi məşqçinin aldığı məbləğ qədər mükafatlandırılıb. Azərbaycan ordusunun keçirdiyi qisas əməliyyatı ilə bağlı avqustun 3-də Müdafiə Nazirliyində media nümayəndələri üçün briefing keçirilib. Rusiya Federasiyasının sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri 10 noyabr 2020-ci il tarixli bəyanatının müddəalarını kobud şəkildə pozaraq Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat əməli törədib. Və nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Kazımov Anar Rüstəmoğlu şəhid olub. İlk növbədə Müdafiə Nazirinin rəhbərliyi adından şəhid olan hərbi qulluqçumuzun ailə üzvlərinə və yaxınlarına səbir diləyirik, hər birinə başsağlıq veririk. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bundan əlavə qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri Kəlbəcər və Laçın rayonlarının ərazisini əhatə edən Dağ silsiləsində yerləşən 40-qız yüksəkliyini ələ keçirməyə və orada yeni döyüş mövqələrini qurmağa cəhd göstərib. Azərbaycan ordusunun keçirdiyi qisas cavab əməliyyatı nəticəsində 40-qız yüksəkliyi, həmçinin Kiçik Qafqaz Dağ silsiləsinin Qarabağ silsiləsi boyu Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər bölmələrimizin nəzarətinə götürülüb. Hazırda ordumuz tərəfindən əlverişli hədlərdə yeni mövqələrin qurulması və təminat yollarının çəkilməsi üzrə mühəndis işləri aparılır. Uğurlu qisas əməliyyatı çərçivəsində qeyri-qanuni erməni silahlı ünsürlərinin bir neçə döyüş mövqeyi dağıdılıb, keçmişdə Ağdərə, hazırda isə Kəlbəcər rayonunun yuxarı Orataq yaşayış məntəqəsindəki hərbi hissəyə havadan zərbə indirilib. Nəticədə qanunsuz erməni silahlılarının canlı qüvvəsi məhv edilib və yaralanıb. Həmçinin bir neçə D-30 tipli qaubitsa, hərbi nəqliyyat vasitələri və çoxlu sayda sursat, döyüş sursatı məhv edilib. Azərbaycan Respublikası dəfələrlə bildirib ki, üçtərəfli bəyanata zid olaraq Ermənistan Silahlı Qüvvələrinin və qanunsuz erməni silahlı birləşmələrinin Rusiya Federasiyası sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində mövcudluğu təhlükə mənbəyi olaraq qalır. Həmin ərazilərin demilitarizasiyası, Ermənistan qoşunlarının oradan tam çıxarılması və qanunsuz erməni silahlı ünsürlərinin təhsilat edilməsi mütləq şəkildə həyata keçirilməlidir. Müdafiə Nazirliyi bəyan edir ki, Azərbaycan Respublikasının konstitusiyasını rəhbər tutaraq, bundan sonra ölkəmizin suveren ərazilərində törədiləcək istənilən terror və təxribatın qarşısı qətiyyətlə alınacaq və əks cavab tədbirləri daha ağır və daha da sarsıdıcı olacaq. Müdafiə Nazirliyi Azərbaycan ordusunun keçirdiyi qisas əməliyyatı ilə bağlı görüntülər də yayıb.
Qafqaz Ruxsus nümayəndəsi Toyeva Klara arasında telefon danışığı olub. Nazir Ceyhun Bayramov son günlərdə Ermənistan tərəfindən həm iki dövlətin sərhəd bölgəsində, həm də Rusiya Federasiyası sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan arasında təxribatlar törədildiyi, avqustun 3-də qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Laçın rayonu istiqamətində Azərbaycan ordusunun bölmələrinin mövqelərinin intensiv atəşə tutulması nəticəsində bir hərbi qulluqçumuzun şəhid olması faktını qarşı tərəfin diqqətinə çatırıb. Azərbaycan Silahlı Qüvvələrinin öz suveren ərazilərində hərbi təxribatlara adekvat cavab tədbirləri həyata keçirildiyi vurğulanıb. Nazir Ceyhun Bayramov Ermənistan tərəfinin bu təxribatlarının Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzaladığı üç tərəfli bəyanatlarını, eləcə də Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə Azərbaycanla Ermənistan liderləri arasında bəyanatların kobud pozuntusu olduğunu və vasitəçilik səylərinə xələl gətirdiyini bildirib. 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatından irəli gələn öhdəliklərə zidd olaraq indiyə qədər Ermənistan silahlı qüvvələrinin və qeyri-qanuni erməni silahlı dəstələrinin Azərbaycan ərazilərindən tam çıxarılmadığı və bunun yol verilməz olduğu vurğulanıb. Telefon danışığı zamanı qarşılıqlı maraq doğuran digər mövzular ətrafında da fikir mübadiləsi aparılıb. Ermənistanın İnsan tələfatı ilə nəticələnən növbəti terror aktı ilə bağlı Ombudsman Səbinə Əliyeva beynəlxalq təşkilatlara müraciət ünvanlayıb. Müraciətdə qanunsuz erməni silahlı qüvvələri tərəfindən törədilmiş növbəti terror aktı ilə Ermənistanın üç tərəfli razılaşmanı kobud şəkildə pozluğu, eyni zamanda regionda sülhə və sabitliyə xələl gətirdiyi, beynəlxalq hüququn norma və prinsiplərinə hörmətsizlik etdiyi qeyd olunur. Beynəlxalq təşkilatlara bu kimi cinayətkar əməllərə son qoyulması üçün Ermənistana hüquqi təsir tədbirləri göstərməyə çağırış edilib. Davam edirik. Xəbər verdiyimiz kimi avqustun 3-də Abşeron rayonu Xırdalan şəhərində yerləşən 5 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində partlayış baş verib və təbibdən verilən məlumata görə 1986-cı il təvəllüdlü, eyni zamanda 1981-ci il təvəllüdlü 2 nəfər baş, boyun, hər iki yuxarı və aşağı ətrafların 2-ci və 3-cü dərəcəli termiki yanıq xəsarətləri ilə Nərimanov tibb mərkəzinə yerləşdiriliblər və hazırda vəziyyətləri ağır, stabildir. Hadisə nəticəsində yaralanan digər 2 nəfərdən biri travma, biri isə tüstüdən boğulma səbəbi ilə kliniki tibbi mərkəzə çatdırılıblar. Digər aidiyyatı qurumlar da hadisə yerindədirlər. Əməkdaşlarımız açıqlamalar ala biliblər. İndi həmin açıqlamaları təqdim edirik. Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzinə Xırdalan şəhəri Qalıbiyyə küçəsi Dalan 20 ünvanında 5 mərtəbəli yaşayış binasında partlayış baş verməsi ilə bağlı məlumat daxil olub. Dərhal Fövqəladə Hallar Nazirliyi Xüsusi Riski Xilas Etmə Xidmətinin Xilas Etmə Qüvvələri, Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri hadisə yerinə cəlb olunublar. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilibdir. Bina sakinləri təhlükəsiz əraziyə təxliyə olunublar və hal-hazırda da gördüyünüz kimi ərazidə axtarış, xilas etmə əməliyyatları davam etdirilir. Biz gələndə elə bir hadisə olmamışdır. Bizdən əvvəlki briqada 2 dənə yaralı götürüb təzə Abşeron xəstəxanasına çatdırıblar. 2 dənə yaralını. Biz de öyle sakitlikdir. Biz indi çekiliş zamanında müşahidə elədik. Burada stasionar qaydada da deyəsən vətəndaşlar. İki dənə xəstə oldu, onlara yardım elədik, onlar da getdilər. Bu ilkin ehtimala görə, ilkin ehtimala yaşayış binasının 3-cü mərtəbəsi gördüyünüz kimi partlayış verirdi. Fərdi mənzildə partlayış hadisəsi baş verib. Xəsarət alanda ilkin ehtimala görə deyirlər, mənzildə təmir işi gedirmiş, ustalar imiş, 2 nəfər xəsarət alıb. Yəni, hər şey ehtimaldır. İndi ilkin araşdırmalar bitdikdən sonra tam məlumat olacaq. Ona görə belə də bizdə hələ ki, əsaslı bir məlumat yoxdur. Azərqaz tərəfindən nəfəz bölgədir? Əlbəttə, binanın qazı tam dayandırılıb, yaşayış binasının qazı dayandırılıb. İndi isə bir yerdə araşdırmalara başlanacaq. Yəni, mühafiq orqanlar tərəfindən, o cümlədən Azərqaz da bura cəlb olunacaq. Və ondan sonra tam istimaiyyətə məlumat veriləcək. Belə saatın ən son və ən əsas xəbərlərini təqdim etdik. Gününüz xeyrə açılsın. Sağ olun.